Salam şagirdlər, bloka dəstək videolarımız davam edir. Bugün yenə modeldən bir sual cavaba baxmaq istəyirəm. Nasılsa suallar düşə bilər bu ildə, keçən ildə düşmüşdü. Deməli, hansı limanda bir hərəkətin zamanı və yerini bilən sözlər işlətsə və bunu zərflər deyilən burada zərflər sistemləri imkanını tərkibə daxildir. Tərkib. Deməli, məsələn, burada dönəmin dona gəlsin. Yəni, saat uzaq. Hər üçdə çıxacaq. Nə də uzağa görə bilmirəm. Nə yandaş, unutmaq. Bir daha duyan sözü ki, bir hərəkət zamanı yerini bilməsin zaten. Amma bunlar səhvləsin deyilmiş tərkibə daxildir. İlk anahtarlar böyle.